deməli dəfələrlə sosial şəbəkələrdə icra başçısının xidməti maşından yüksək sürətlə Azərbaycan yollarında hərəkət etdiyi paylaşmışdır. Bu barədə heç bir tədbir görülmədiyi halda artıq demək olar ki, icra başçıları üçün bu adi bir hal alıb. İndi isə 05AA001 demək olar ki, yüksək sürətlə yaşayış məntəqəsində 90 qoyulmuş ərazidə 180-la hərəkət edir. Buyurun, yəni özümüz qanunu pozsaqsa biz bunu bir daha sübut etmək istəyirik ki, yəni aidiyyatı qurumlar nəyə görə bu şeyin baş verməsinə göz yumurlar. Budur, görsəndiyi kimi sürət həddi 180-200 getdiyimiz bir halda 05AA001 icra hakiminə məxsus xidmətim avtomaşına çata bilmirik. Yəni dumanlı yolda belə bir sürətlə hərəkət etmək təhlükəli deyilmi? Hal-hazırda biz 05AA001 icra başçısına məxsus olan xidməti avtomaşının arxasında gedirik. Yenidən yəni bu kimi halların sosial şəbəkələrdə paylaşılmasına baxmayaraq icra başçısı öz xidməti maşınından belə sürətlə hərəkət edərək dumanlı yaşayış məntəqəsində hərəkət etməsi yəni nə qədər qanuna uyğunluğu